Hər vaxtınız xeyir olsun. Qalan yusda xəbərləri izləyirsiniz. Rusiya sülh məramlarının Dağlıq Qarabağ münaqişəsi zonasına yerləşdirilməsi ilə əlaqədar olaraq Rusiya Federasiyası Silahlı Qüvvələrinin Rusiya hüdudlarından kənarda istifadəsinə dair məsələ bu ölkənin Federasiya Şurasının bugün keçiriləcək iclasının gündəliyinə daxil edilib. Bununla bağlı yuxarı palatadakı bir neçə mənbə məlumat yayıb. Bildirilib ki, məsələ Dağlıq Qarabağa aiddir və bu iclasın əvvəlində müzakirə ediləcək. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya dövlət başçısı Vladimir Putin, Ermənistan başnaziri Nikol Paşinyan Qarabağda atəşin və hərbi əməliyyatların dayandırılması ilə bağlı birgə bəyanat imzalayıblar. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabının bloklanması məsələsinə aydınlıq gətirib. O, bununla bağlı gecə saatlarında bərpa edilən Twitter hesabında paylaşım edib. Hikmət Hacıyevin sözlərinə görə hesabı erməni lobi dairələrinin şikayəti əsasında fəaliyyətini dayandırıbmış. Əziz dostlar, erməni lobi dairələrinin şikayəti əsasında fəaliyyəti dayandırılmış Twitter profilin bərpası üçün göstərdiyiniz qəti dəstəyə görə hər birinizə təşəkkür edirəm. Ali Baş Komandan Prezident İlham Əliyevin dediyi kimi, biz birlikdə güclüyük, mübarizəmiz davam edir, deyə Hikmət Hacıyev qeyd edib. Türkiyənin Bursa şəhərində yerləşən Adnan Menderes Ailə Sağlamlıq Mərkəzi koronavirus səbəbiylə 7 günlük karantinə götürülüb. Buna səbəb tibbi mərkəzdəki bütün həkimlərin koronavirus testinin müsbət çıxması olub. Noyabrın 15-17-sində Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Ağcabədi, Ağdam, Beyləqan, Bərdə, Füzuli, Göranboy, Yevlax, Tərtər rayonları və Gəncə şəhər ərazisində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 141 və Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzindən 9 müraciət daxil olub. Bununla bağlı agentlik məlumat yayıb. Bildirilib ki, daxil olmuş 150 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 66 operativ və təxirəsalınmaz əməliyyat çıxış həyata keçirilmişdir. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 40 ədəd partlamamış hərbi sursat, 2 ədəd bombacıq, 1 ədəd tank əleyhinə minanın partladıcısı və 79 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Agentliyin partlayış qrupu tərəfindən 40 ədəd partlamamış hərbi sursat zərərsizləşdirilib. Mina təhlükəsinə dair marifləndirmə üzrə mütəxəssislər tərəfindən 45.687 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair marifləndirmə təbliğatı aparılıb. Ermənistanın Girov götürdüyü azərbaycanlı Dilqəm Əskərovun saxlanıldığı yer məlum olub. Bu barədə Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov deyib. O bildirib ki, ermənilər Girovu əvvəlcə Ermənistanın Qoris rayonuna, oradan isə Şiraka aparıblar. Beynəlxalq Qızıl Xaç Komitəsi əməkdaşlarının dünən mənə verdiyi məlumata görə ermənilər atam Dilqəm Əskərovu Şuşa qalasından oğurlayaraq öncə Qorisə aparıblar. Bir müddət orada qaldıqdan sonra noyabrın 13-də Şiraka aparıblar. Rəsmi məlumata görə hazırda atam Şirakda Artik adlı türmədə saxlanılır. Əskərovun sözlərinə görə komitənin əməkdaşları Dilqəm Əskərova Şirakda baş çəkiblər. Onlar görüşdən dərhal sonra mənə məlumat verdilər. Məlumata görə hər şey normaldır və Qızıl Xaç Komitəsinin əməkdaşları atamı daim nəzarətdə saxlayır, deyə Əskərov bildirib. Türkiyənin Ailə, Əmək və Sosial Xidmətlər Naziri Zəhra Zümrüt Selçuk koronavirusa yoluxub. COVID-19 testimin nəticələri müsbət çıxdı. Çox şükür, ümumi vəziyyətim yaxşıdır. Müalicəmə evdə davam edirəm, dualarınızı gözləyirəm. Bütün xəstələrimizə Allahdan şəfa diləyirəm, deyə Türkiyəli nazir bildirib. Rusiya Prezidenti Vladimir Putin bildirib ki, oktyabr ayında Azərbaycan Prezidenti İlham Əliyevi qaçqınların Şuşa şəhərinə qayıtması şərti ilə Qarabağda hərbi əməliyyatları dayandırmağa razı salıb, lakin Ermənistan bunun əleyhinə çıxış edib.
Putin bildirib ki, 19-20 oktyabrda həm İlham Əliyev, həm də Nikol Paşinyanla bir sıra telefon danışıqları aparıb. Putinin sözlərinə görə onun üçün gözlənilməz şəkildə İrəvan bu təklifi qəbul etməyib. Rusiya lideri əlavə edib ki, döyüşlərin sona çatmasına qədər Qarabağda vəziyyət kritik olub. ATƏT-in Minsk qrupu çərçivəsində danışıqlar aparmaq vaxt çatışmazlığına görə mümkünsüz olub. Putin bildirib ki, Ermənistanın Qarabağla bağlı 10 noyabrda əldə olunmuş razılaşmadan imtina etməsi ölkə üçün intihar ola bilər. Azərbaycan Silahlı Qüvvələri Şuşanı nəzarətə götürdü. Paşinyanın dediyi kimi vəziyyət erməni tərəfi üçün kritik idi. Saatların hesabı gedirdi. Xankəndinin götürülməsi və sonrakı irəliləyiş mümkün idi, deyə Putin qeyd edib. Rusiya prezidenti regionda qan tökülməsini dayandırmağa nail olmağın çox vacib olduğunu vurğulayıb. Amerika Birləşmiş Ştatlarının administrasiyası Dağlıq Qarabağda hərbi əməliyyatların dayandırılmasını alqışlayır. Bu sözləri Amerika Birləşmiş Ştatlarının dövlət katibi Mike Pompeo deyib. Birləşmiş Ştatlar Azərbaycanla Ermənistan arasında aktiv hərbi əməliyyatların başa çatmasını alqışlayır deyə Pompeo bildirib. Bundan əlavə Amerika Birləşmiş Ştatlarının xarici siyasət qurumunun rəhbəri Azərbaycan və Ermənistanı Dağlıq Qarabağ münaqişəsinin qalıcı bir siyasi həll yolunun tapılması üçün ATƏT-in Minsk qrupu ilə danışıqları ən qısa zamanda bərpa etməyə çağırıb. Döyüşlərin sona çatması Dağlıq Qarabağ münaqişəsinin danışıqlar vasitəsilə sülh yolu ilə həllinə nail olmaq üçün yalnız ilk addımdır, deyə Pompeo qeyd edib. Türkiyə heç vaxt gizlətməyib ki, Dağlıq Qarabağda Azərbaycanı dəstəkləyir. Bu, SSR-nin süqutunun geosiyasi nəticəsidir. Bu sözləri Rusiya prezidenti Vladimir Putin deyib. Türkiyəyə onun roluna gəldikdə isə bu barədə dəfələrlə birbaşa Azərbaycandan bildiriblər. Türkiyə tərəfi də bunu heç vaxt gizlətməyib. Onlar bir tərəfli qaydada Azərbaycanı dəstəkləyib, deyə Putin bildirib. Türkiyə Böyük Millət Məclisinin Azərbaycana hərbi qüvvələr göndərilməsi ilə barədə qərarı rəsmi qəzetdə dərc olunub. Qərarın giriş hissəsində qeyd olunub ki, Türkiyənin Azərbaycana hərbi qüvvə göndərməsi iki ölkə arasında 16 avqust 2010 tarixində imzalanan Türkiyə ilə Azərbaycan arasında strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqaviləyə uyğun olaraq həyata keçirilir. Qərarda vurğulanıb ki, dost və qardaş ölkə Azərbaycanın işğal altındakı ərazilərini azad etmə mücadiləsi illərdir davam edir. Azərbaycanın özünü müdafiə hüququndan istifadə edərək sentyabrın 27-sində başlatdığı əks hücum əməliyyatları nəticəsində işğal altındakı ərazilərin azad edilməsi istiqamətində önəmli uğurlar qazanıb. Ermənistan parlamentinin müdafiə və təhlükəsizlik üzrə daimi komissiyasının sədri Andranik Koçaryan qanunverici orqanın tribunasında ölkənin müdafiə nazirliyinin Qarabağ müharibəsindəki əməliyyatları haqqında növbəti dəfə aşağılayıcı fikirlər səsləndirib. Parlamentin komissiya sədri bildirib ki, Ermənistan ordusu mövcud deyil. Ordu praktik olaraq yoxdur. Onlar ancaq silahlı şəxslərdir, deyə Andranik Koçaryan qeyd edib. Ermənistan müdafiə nazirliyinin mətbuat xidməti isə öz növbəsində deputatın fikirlərinə qəti etiraz edib. Biz müharibə dövründə ordunun rolunu bu qədər çox kiçiltməyə çalışmasını Koçaryanın vicdanının öhdəsinə buraxırıq. Nazirlik bildirib ki, bu açıqlama minlərlə erməni hərbiçi üçün təhqirdir. Əgər Koçaryan həqiqətən belə düşünürsə, onda Müdafiə Nazirliyi əskərdən zabitədək hərbiçilərin qarşısında üzr istəməsi şərti ilə ona Ermənistan ordusunda məmnuniyyətlə müşayiət edəcək hər kəs qarşısında nazirliyin bəyanatında deyilir. Bugünə çatdıracaqlarımız bu qədər. Qalan News-u izlədiniz. Sağ olun.